Bir mövzu haqqında danışdığımda və o mövzu haqqında absurd, məntiqə sığmayacaq rəylər aldığımda düşünürəm ki, yəqin mən orada nəsə səhv bir şey demişəm və insanlar bunu səhv başa düşüblər. Ona görə dəfələrlə öz videolarımı yenidən izləyirəm ki, görürsən bunu burada necə çıxartdı? Yəni bu videodan bunu necə anladı? Mənim 20 yaşında evlilik videom yenidən viral oldu və çox qəribə rəylər almağa başladım. Allah haqqı, evlilər rəydə özünə elə əl qatıbdı ki, mən düşündüm ki, yəqin mən evlilər haqqında artıq əksik söz demişəm. Baxın, 18-20 yaş aralığında evli olan hamı 25 falan da var aralarında. Hamı rəylərdə şey davası deyir. Biz evlilər belə xoşbəxtik, belə gəzirik, belə eləyirik, mənim əlimin mənədiklərini tək yuxumda görməmisən falan. Həyatım, sən niyə mənə xoşbəxt olduğumu sübut eləməyə çalışırsan? Mənə sübut eləsən nə olacaq? Mən şey eləyəcəm, yəni. Xalq necə evlidir, of, kaş mən də evli. Bir də kişilər özlərinə əl qatıbdı rəylərdə. 20 yaşında falan da yox da, yəni 50 yaşında dayıdır. Gəlib deyir ki, subaylar kimi getsin namusuyla evlənsin. Onunla bununla Zeynə getsin evlənsin. Şok oldum. Allah haqqı, rəyləri bildiyiniz şey içərisində oxuyuram. Bu mimika ilə oxuyuram. Nə? Axı evlilik və namus arasında fərq var. Yəni bunlar düz mütənasib deyillər axı. Hər evli namuslu deyil, hər subay da namussuz deyil. Yəni bu insanın özü ilə bağlı olan bir şeydir. Onun ailə vəziyyəti ilə bağlı olan bir şey deyil axı. Nə dəxili var? Yəni bu ikisini necə birləşdirməyi bacardın sən o zehnində də? Yəni mənə bax, ciddi deyirəm, bəzən insanların beyninin içinə girib onların düşüncə yapısını anlamaq istəyirəm. Mən istəyirəm ki, o insanların beyninə girim. O insanlar bunu necə düşünüblər? Yəni nətər oldu bu düşünmə prosesi? Mən çox maraq. Sizin bu mövzu ilə bağlı fikirləriniz nədir?